Benim prensidim, ilahım benim. Sesime ses ver, ölürüm ben. Melekim eylem, destek olun, ölürüm. Kanalımıza İmşil rayon sakini Hizran Abdullayevə müraciət edərək bildirir ki, 8 aydır o qaraciyər sirozundan əziyyət çəkir və xəstəliyi artıq onun qolunun çürüməsinə gətirib çıxarıb. Müalicə olunmazsa əgər kəsilə və hətta ölə bilər. O bununla bağlı ölkə başçısı İlham Əliyevə müraciət etdiyini, lakin ona heç bir köməkliyin edilmədiyini deyir. Azyaşlı anası ölkə başçısı İlham Əliyevə və xeyirxah Azərbaycan xalqından onun müalicəsinə köməklik göstərilməsini xahiş edir. Biz də Kanal 13 olaraq inanırıq ki, Azərbaycanın xeyirsevər və mərhəmətli şəxsləri tezliklə ehtiyac sahibi olan bu anaya öz yardım əlini uzatacaq. Daha ətraflı onun öz dilindən işitdik. 7 mənzil olmuşdur. Özüm 8 aydır bu xəstəlikdən, qaraciyər siroziyam. Bütün damarlarım tutub, hər yerdə müraciət eləmişəm. Gedirəm baş həkimin yanına, məni dəfələrlə qoruyurlar. Mehriban canım prezidentdən mənə telegrama gəldi, onu pozdular. Xahiş edirəm, imkanlı şəxslərdən. Yaxşı bacılardan, qardaşlardan mənə kömək eləsin. Dərhal mənə bu sistem var, al bilimlər. Onu ala bilmirəm. Xahiş edirəm, onu da bir 280 manatdır. Qurban olum sizə. Canıb İlham Əliyev, Mehriban xanım, mənim səsimə səs verir. Mənim heç kimim yoxdur. Anam yox, bacım yox, qardaşım yox. Yetim bir qızam, qalmışam ortalıqda. Dövlətimdən, millətimdən. Namuslu qeyrətli qardaşlarımızdan, Azərbaycan oğlanlarından mənə dəstək olun, mənə köməkli olun. Nə olar, qurban olum sizə, xahiş edirəm, mənə köməkli olun. Nə olar, siz bir olsanız mən ölmərəm, xahiş edirəm, canab prezident, Mehriban xanım, sizin fondunuzdan, canab İlham Əliyev fondundan mənə köməkli olun. Hətta danışığımı da bilmirəm, yaddaşımı da itirmişəm. Xahiş edirəm, mən az yaşlı balalarım qalıb. Mənə millətim, xalqım kömək edir, ölürəm, nə olar. Acanım millət, ay cəmat, mənə kömək edir.